Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şer yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Xalq Ulduzu yarışmasının iştirakçısı Tural Salmanova ağır itki üz verib. Ventazın məlumatına görə, xanəndə günün sədası verilişində bildirib ki, atası 72 yaşında dünyasını dəyişib, anam və atam koronavirus xəstəliyinə yoluxmuşdu. Anamın səhhəti atamınkindən daha ağır idi. Amma anam sağaldı, atam dünyasını dəyişdi. Xəstəliyi yox idi, sağlam adam idi. 1950-ci il təvəllüdlü idi. Bir müddət evdə müalicə aldılar. Bu zaman məni yaxına qoymurdular. Onların yanına getmədən mən də koronavirusa yoluxdum. Anamı və atamı xəstəxanaya yerləşdirdik. Amma onu itirdik. Xəstəliyinin son günlərində yanına getdim, gördüm ki, rəngi dəyişilib. Səhəri gün yenidən yanına getdim, gördüm ki, dünyasını dəyişib. Mənə çox bağlı idi. Hər gün internetdə mənim mahnılarıma qulaq asırdı.